Yevlax şəhərinin su sistemi iflic vəziyyətə düşüb. Əhalinin əksər hissəsi evlərinə suyu küçələrdən və digər yerlərdən daşıyır. Son günlər havaların şaxtalı keçməsi Yevlağın su sistemini iflic edib. Hazırda Yevlax şəhərindəki əksər həyət evlərində və yaşayış binalarında su yoxdur. Əhali suyu vedrələrdə və digər qablarda küçələrdəki bulaqlardan və digər yerlərdən daşıyır. Vəziyyət hətta o yerə çatıb ki, insanlar paltarlarını da həmin yerlərdə yumaq məcburiyyətindədirlər. Elə bir aksiyondan gətiriyor, suyumuz gəlmir, yox, qalmışıq belə. Yuxarı mərtəbələrdə oluruq, gəlmir. Zorla elə sularımızı daşıyırıq. Tam səziyyət çəkir, gedir, aksiyonlardan gətirir suyu. Yəni, zulümdür. Heç yoldan həyatdan daşıyıb gətiririk. Evdə su yoxdur, neçə ayrı vaxt belə əziyyət çəkirik. Xəstə adamla daşıya bilmirəm, gücüm çatmır. Yevlax Su Kanal İdarəsinin rəisi Sabir Həsənovun sözlərindən isə belə məlum oldu ki, yaxın günlər ərzində bu problemin aradan qalxacağı gözlənilmir. Məsələyə aydınlıq gətirən idarə rəisi yalnız bu il köhnə su motorlarının yeniləneceğini deməklə kifayətləndi. Nikmin Qasımlı, Samir Mirzəliyev, Aysel Bayramova, Yevlax.